Herkese salamlar dostlarım. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Bugün sizlərlə birlikdə dostlarım, nə edəcəyik? Dostlarım, bugün XX700 panellə VS atacağım. Like atıp abunə olmayı, bildirim zilini açmayı unutmayın. Keçək videomuza. Bəli, bəli uşaqlar, oyunumuza keçdik. İndi burada uşaqlar, qarşımızda XX777 panel var. Görəndə ta oynayacağıq uşaqlar. Hələ döyüşürük. İnşallah əlimizdən gəldiyi qədər qəşəng oynaya bilərik. Yəni burada da gördüyünüz kimi əlimizdən gələni çalışırıq. Yəni qabağımızdakı paneldir. Axırıncı vuruşlarında, yəni 6-3 olacaq inşallah. Onda da vuruşlarını görərsiniz uşaqlar. İndi görürsünüz, yəni vuruşlarını, yəni atışlarını. Yəni belə oyunçudur. Yəni onun da kanalı varsa da uşaqlar, kanalı əgər açsa, onun da kanalına dəstək ola bilərsiniz. İndi uşaqlar oyunu buraxıram sizə. Görək nə tər oynayacağıq və deyəcəkdim. 1-20 aldım uşaqlar. 1-0 oyunumuza davam edirik. Burada da ürək smiley zad atır. Nəysə uşaqlar, indi 1-0 oldu maç. Oyunu sizə buraxıram. Bir də uşaqlar, yəni YouTube kanalıma da dəstək olun ki, belə videolar gələndə xəbərdar olasınız. Bir də bildirim zilini zəhmət olmasa açın ki, belə videolar gələndə xəbərdar olasınız. Promona bildiriş zili gəlir və görünməz boy video atdı. Belə baxış gəlir. Nəysə, uşaqlar, oyunumuz hər şey davam eləyir. Bu çəkilişimiz də olasınız uşaqlar. 40 min koyusuq çəkiliş. 300 abunə olsaq uşaqlar, 4 də karakteri bir takipçimə verəcəm. Bunu da necə eləyəcəm? Çax çəkilişində, yəni çax istifadə edərək ondan eləyəcəm. Nəysə, siz də abunə olun ki, belə videolar gələndə xəbərdar olursunuz. Yəni əlimizdən gəldiyi qədər çəkiliş eləyirik. Yəni bir var çəkiliş eləmə bax, bir də var çəkiliş eləmə. Hər 100 abunədə uşaqlar 10.000 coins atacaq. Yəni 40.000 coins bu gün eləmirəm. Gəlin 100 abunədə məsələn 400 abunə oluruq. Onda da olacaq ki, 400 abunə. Nəysə uşaqlar, oyunumuza keçdik. Gördüyünüz kimi də uşaqlar, 1-1 oyunumuza hələ şey davam eləyirik. İnşallah da udarıq. Yəni əlimizdən gəldiyi qədər. Qabağımızdakı də panellıqda aça bilər. Yəni o özündən asılıdır uşaqlar. Yəni əlimizdən gəldiyi qədər güclü oynamağa çalışırıq. Yəni dünənki verdiyim hassasiyyətdə də oynayışımı gördünüz. Bəli uşaqlar, hələ şeylikdə oyunumuz belə gedir. Canım neçədir? Canım 50-dir. Əlimdən gəldiyi qədər düşürük. Düz canımı da azarlayam da. Azarlı ola-ola uşaqlar. Sizə əlimizdən gəldiyi qədər videolar montaj edib, videolar çəkməyə də davam eləyərəm. Yəni bu həftə 3 gündür. Yəni həftə 6-sı, 7-si bu gündə saysaq 3 gün eləyir. 3 gün hamısında da əyləncəli videolar sizi gözləyəcək uşaqlar. Nəysə 2-1 hər şeyi uduzuram. Nəsə problem yoxdur. Bəlkə geri dönüş elədik, bəlkə geri dönüş eləmədik. Yəni sizə oyunu buraxıram. Dostlarım, baxın, yəni kef alın. Nə tərdir, nə tər deyil. Videodan da həvəs alın uşaqlar. Yəni 3-1 hər şeyi uduzdum. Panel qoşub bilər. Amma nəysə panel qoşmayıbdım məncə. Yəni adı paneldir. Özü paneli bəlkə deyil uşaqlar. Nəysə 2021 2019-un oyuncusudur yəni. Burada da ciş-ciş hərəkətlərlə oyunumuzu davam etdiririk. Bəlkə uddu, bəlkə udmadı, bəlkə geri dönüş elədik, bəlkə comeback elədik. Nəysə, əlimdən gəldiyi qədər güclü oynamağa çalışıram. Axırda da 6-3 olanda gördüyünüz kimi də 49 vurdum. Uşaqlar. Bir dənə zor kafa, qəşəng işəni zor kafa, o bir şəkildə belə bir zor kafa gəldi. Orada da ürək smiley qızat atır. Nəysə, o da can sağ olsun ki, bizə dəvət aldıq. O da qəbul elədi dəvətimizi. VS dəvəti, yəni. O da sağ olsun. Like atın, abunə olun. Belə videoların gəlməsində də dəstək olun inşallah. Bu videoya da bir 10 like atın ki, belə videolar gəlməsi üçün də bir əlinizdən gəldiyi qədər baxış yığsın. Like da atın, yorum da atın əlinizdən gəldiyi qədər. Nəysə, indi burada da bir dənə zor kafa gələr inşallah. Bir daha zor kafa, zor kafa, zor kafa. Bax, gələnə qədər zor kafa deyəcəm. Zor kafa, zor kafa, zor kafa, zor kafa. Beyir yormayayım əslində. Və zor kafa inşallah gəldi. 3-3 oldu oyunumuz və 3-3 oldu və oyunumuz round 7-dən də yəni bildiyiniz kimi də uşaqlar, çəkilişimiz də bu yaxınlıqda, yəni 300 abunə olandan sonra olacaq inşallah. Yəni 300 abunədə heç olmadıq maşallah. 5 aydır kanalımın yaranması. Hər 30 ay, 30 gündə 100 abunə olmaq istəyirdim. Nəysə uşaqlar, siz yenə də əlinizdən gəldiyi qədər abunə olursunuz. Nəysə, oyunu sizə buraxıram. Old Murad da məni izləyir. Old Murada da burada salam aleykum deyirəm. Nəysə, burada da buradan bir zor kafayla 4-3 comeback eləyir uşaqlar. Bəli. İndi 5-3 inşallah gələr. 6-3, 7-3 belə gələr inşallah. Dediyim kimi də hədəfim hələ şimdi 7-3 udmaqdır. Uşaqlar. Burada da ayağa qalxırıq ki, Oğuz Murad da bizim takipçimiz də bildiyiniz kimi. Nəysə, ona da buradan kanala əgər çıxsa, abunə olun deyəcəkdim. Belə bir kafa gəldi uşaqlar və 5-3 seriyələdi. Comeback gəldi uşaqlar. Bəli, hiylə də öyle tam net şəkildə, tam seriyada kimi tam comeback kimi vəziyyətdə oynadıq və heç panel qoşmadan da, yəni gördüyünüz kimi də əlimizdən gəldiyi qədər də kapatmaya çalışdıq uşaqlar. Nəysə, şu an bu gün XX paneldən belə video gəldi uşaqlar. Yəni bilmədim video çəkəm, əslində Zagla çəkəsiydim deyəcəkdim. Belə bir kafa gəldi və 6-3 oldu. Axırda da məncə hiylə qoşsaq, çünki məncə hiylə qoşacaq ki, uduzmayım. Nəysə, ya, məncə qoşmayacaq, amma inşallah qoşmaz uşaqlar. Nəysə, internetimiz də 142, 96, 246 olur. Boğ kimi internetdir. Dostlarım, nə deyim, yəni, nə işinə. Burada da əlimdən gəldiyim qədər oynayıram ki sizə video çıxarım. Nəysə, 6-3, 0-3, 2-1 alan gəlir uşaqlar. Bəli, burada kafa atacağım. Baxın, kafa attım. Bir dəqiqə kafa attım, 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 attım. Attım, attım, bax, attım, bax, attım, bax. Bir dəqiqə. Bax, ürəyimdə qalacaq, atacağım. Atacağım, bax, atacağım bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Bax, gördüyünüz kimi attım. İşləmədi kafa. Bir daha da atacağım. Bəli. Bir daha da attım. Bir daha da attım, işləmədi. Bir daha da attım. Bir daha da attım, işləmədi. 3 tane şansı var dostlarım. Neyse, bir tane kapattım. Attım, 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 attım. Attım da. Attım da xiyar. Attım da. Atilla, attım da, ay Atilla. Atilla və attım. Bəli. 8:22 dəqiqə ilə videomuzu sonlandırırıq. Boyaqdan comeback gəldi uşaqlar. Əla bir comeback. 7-3. Ona da burada salam aleykum. Çox sağ olsun ki bizim videomuza katıldı. Nəysə, oradan da dağıtaq. Belə videolarda gəlməsi üçün bir dənə əlinizə like atın. Sağ olun, salamat qalın uşaqlar.